Ölkələrin gündəmləri də ərazilərinə bənzəyir. Məsələn, Türkiyədə gündəm Sedad Peker, Süleyman Soylu qovğası, bizdə isə vicdan itibarın qurşlaması, uzağı Şəbnəm Tovuzlunun qolundakı döymənin mənasını açıqlamasıdır. Ya da Ekologiya Nazirinin ölkədə kəsilməmiş meşə qalmamışkən kamera qarşısında ənnə bel götürüb yer bəlləməsi, ağac əkməsi. Ən qısa zamanda parlament yenilənməlidir ya yenidən özlərinə buraxmalı ya da Zeynal Nağdaliyevin xeyirduası ilə verilən mandatlar geri toplanmalıdır. Çünki xüsusilə bir çoxu onlara qoyulmayanı, hətta deputat olmamışdan qabaq azacıq da olsa hörmətlərini çox qısa zamanda batırdılar. Elə götürək, Facebookda özünü batırdıqdan sonra tükə çəkmək istəyən vicdan etibarı ya da götürmək, elə harda batmışdarsa da orada da qalsın. Əmin Əmirullayev şagird müəllim zümrəsini onlayn təhsillə bağlı sevir, sevməyin sirrini çözmək üçün çoban yastığı gülünün läcəklərini qoparan sevgillərə döndərməkdə davam edərkən xaricdə təhsil almış oğrumuzun da olduğunu öyrəndik. Xaricdə təhsil alan nazirimiz, deputatımız, icra başçımız var idi. Bir rəsmi oğrumuz kəm idi ki, bu gəncin sayəsində bu boşluq da doldu. Adam sırf oğurluq etmək üçün xaricdə alpinist kurslarına belə gedib İnsaf və xarizədə tikil təhsili peşəkarlığında çox rol oynayıb. Nə bilə bilm, vallahi əsas odur ki, bu intellektual oğurların sayəsində bizi evdə oturdub özü rayonunda gəzən sabiq baş infeksionist Cəlal İsaeyevin evində oğurlanına qədər 72.000 dollar və 22.000 dollarlıq qızıl olduğundan xəbərdar olduq. Ey vallahi. Ötən il dövlət təhlükəsizliyi xidməti tərəfindən həbs edilən dövlət sərhəd xidmətinin vəzifəli şəxsləri azadlığa buraxıldı. Həmçinin Xarici İşlər Nazirliyinin əməkdaşları Nurpaşa Abdullahov və İlqar Əliyev ev tutsağına buraxılıblar. Azadlığa buraxılan şəxslər birbaşa öz səlahiyyətlərindən qəsdən qulluq mənəfəəyinə zidd də olaraq istifadə edib dövlətin qanunla qoruna mənafeylərinə mühüm zərər vuran çoxsaylı əməllərə yol verməkləri ilə bağlı istintaq əməliyyat tədbirləri nəticəsində cinayət törədərkən həbs olunmuşdular. Hər halda yayılan videolarda elə deyildirdi. Bəs bu şəxslər azadlıqda gəzərkən aməkdar jurnalist cəmi 3 gün bələdiyyə sədri olan Niyaz Niftiyev hansı ağır əməlin sahibidir ki, 1 il 3 aydan bəri həbsdədir? Evinə çörək aparmaq üçün küçədə soğan, kartof satmağa məcbur olan 3-5 adama arayış verdiyinə görə, həm də saxta elan olunan 403 arayışdan sadəcə üçündə imzası olduğu üçün Niyaz 1 il 3 aydır ki, içəridə yatır. 400 imzanın sahibindən tutmuş bu işləri icra edənlər isə öz keşflərindədir. Şuşa kaspa politlər üçün nə ifadə edir bilmirəm. Ancaq başda ali baş komandan olmaqla Şuşa Azərbaycan xalqı üçün Məkkədir, Mədinədir, qudüstür. Bu baxımdan Evroviziya adlı yarışda qalib gələrək gələn il Şuşada bu ət tökən müsabiqəni keçirmək arzusunda olan səyhdərəşləri nəyin çiddiyyətlə qınayıram. Hətta boynunuzu yerə soxub deməkdən də özümü saxlaya bilmirəm. Avropada belə bir mənalı qarşılanmayan bir festivalı şəhid qanları ilə suvarılmış müqəddəs şəhərdə keçirməyi düşünməyin özü belə zərərlidir, rəzildir. Azərbaycanı iki qılçasının arasında təmsil etdiyini düşünüb üçrəngli bayrağımıza hörmətsizlik edənlərin etdiyi qədər utancvericidir Eurovisionun Şuşada keçirilməsini xəyal etmək. Hə indi o məşhur atası evində ərinin ən təbii arxına əyibdir deyə cavab verən arvadə həyat yoldaşının reaksiyasına bənzər deyəcəksiniz ki, Şuşa rəva görmədiyimizi niyə Bakıda keçirddik? Birincisi, mən o zamanda qarşı idim. İkincisi, həvəsdi, bəsdi. Gəldilər, daha-daha yaxından gördük, getdilər, bağlandı söhbət. Daha işini çıxartmayım.